Вот так вот вражеский танк умер на территории Нерочийской нашей громады. Т-80. Ukrayna ordusu azad etdiyi mövqelərdə işğalçı Rus ordusunun məhv edilən çoxlu sayda tank və zirehli döyüş maşınlarını aşkarlayıb. Görüntülər sosial şəbəkələrdə paylaşılıb. Ukraynalı döyüşçülər məhv edilən döyüş texnikası ilə yanaşı düşmən əskərlərinin atıb qaçdıqları döyüş sursatlarını və yaşadığı yeri də nümayiş etdirib. Sözü gedən görüntüləri təqdim edirik. Выгоревший.